Millət salamlar olsun. Sizin üçün bomba kimi bir video tapmışıq arxivdən. Nəyə görə bomba kimi? Hamı bunu gözləyirdi ki, bu videomuz gəlsin, çıxsın ortalığa. Axır ki, sağ olsun Ayxan, bizim üçün bu videonu montaj eləyib. Düz də ola bilər ki, qeyd indiki videolarımızdan nisbətən aşağı olsun. Amma bu cümlə videoları dəvamlı formada çəkməyə hazırız artıq. Bunun üçün də bu videonu sizinlə bölüşdük. Odur ki, izləməyə və davam edin.
Gini cleaner. Gini kim təmizləyir? Yer toxundu yarpaqlara. Nəğmə əsdi dodaqlara. Hamısı onun tanışlarıdır.